Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Müğənni Aygül Səfərovanın başına iş gəlib. Milliyaz xəbər verir ki, o, paytaxtın E20 yanvar dairəsi istiqamətində avtomobilində hərəkətdə olarkən təhlükə ilə üzləşib. Belə ki, pul yığan bir qrup dilənci az yaşlı uşaqlar istəklərini çatmayınca sənətçinin maşınını təpikləyərək əziblər. Bu, azmış kimi, onlardan özünün və müğənninin həyatı ilə oynayaraq təkərin altına uzanıb. Avtomobilində uşaq olması səbəbindən Aygül çıxılmaz vəziyyətdə qalıb.